Hər vaxtınız xeyir əziz üçüncülər. Gəlin sizlərlə birlikdə 4 rəqəmli ədədlər mövzusuyla tanış olaq. Vaxt itirmədən testlərimizə başlayaq. Çünki xüsusi qayda tələb etməyən bir mövzulardan biridir. Gəlin ilk sualdan başlayaq. Deyir, 1 minlik neçə yüzlük təşkil edir? 1 minlik 10 yüzlük təşkil edir. Təsvirə uyğun ədədin rəqəmlərlə ifadəsini seçin deyir. Deməli, burada 1 minlik, yəni bu Q formalı olan, belə deyək, təsvirdə 1000 dənə olur. Deməli, bu 1000 dənədir. Bu düzbucaqlı formasında, daha doğrusu kvadrat formalı olanda isə 100 dənə olur. Yəni 1400. Bu isə onluqlardır. 43. 1443 də bizə A variantında verilib. Ədəd oxuna əsasən kvadratın yerinə hansı ədəd yazılmalıdır? Baxırıq ədədlərə nə formada artıb? Görürük ki, 1 artıb. Ona görə 4355 olmalıdır. B variantı. 6831 ədədini rəqəmlərlə yazılışı 6831 A variantında bizə verilib. 5-də deyir ki, 3256 ədədini açıq şəkildə yazılışını istəyir. 3000 üstəgəl 200 üstəgəl 50 üstəgəl 6 A variantında bizə verilib. 6-da deyir 1 minlik, yəni 1285. 1281, 2, 3, 4, 5, bəli, bu da A variantında verilib bizə. 7-də isə bizə deyir ki, 4073 ədədini sözlərlə yazın. 4073 C variantında verilib. 8-də deyir, hansı ədədin açıq şəkildə yazılışı verilib? 7849. 7849 da A variantındadır. 9-da isə deyir ki, 5304 rəqəmlərin hər birindən bir dəfə istifadə etməklə yazılan ən böyük. Ən böyüyü soruşursa 5430 5430 C variantında verilib. 10-da deyir, hansı ədədin yüzlüklər mərtəbəsindəki rəqəmi 8-dir? Elə A variantı. Baxırıq çalışmalara. Deyir ki, modellə verilmiş ədədləri rəqəmlərlə yazın. Uşaqlar, bu çox sadə bir şeydir. Yəni, onu ümidvaram ki, özünüz yaza bilərsiniz. Bir ikisini yazıram. Burada 4321, daha sonra 2000, 3, 4, 5, 8, 6, 2586 bu formada yaza bilərsiniz hamısını. Sözlərlə yazın deyir. Birini yazıram, qalanı özünüz taparsınız. 2583 bu formada yaza bilərsiniz, yerləşdirərsiniz. Açıq şəkildə yazılışından da bir dənə yazıram. 6000 üstəgəl 200 üstəgəl 20 üstəgəl 5 bu formada yaza bilərsiniz. Ədədləri rəqəmlərlə yazın. Rəqəmlərlə də 2353 bu formada yazıb yerləşdirərsiniz. Çox da çətin bir mövzu, çətin bir tapşırıqlar deyil, amma sıranı pozmaq istəmədiyimə görə bunu da izahını vermək istədim. Baxırıq digərinə. Aha. Mərtəbə cədvəlinə uyğun ədədləri açıq şəkildə yazın. 4357-dir. 4000 birini yazıram. 357 bu formada yazarsınız. 4-ün mərtəbə qiymətini yazın deyir. Aha, burada 400. Burada 4000. Burada 40. Burada 4000 yenə də. Daha sonra 400. 40. 400. Burada da 4 olmuş olacaq. Sözlərlə verilmiş ədədləri rəqəmlərlə yazın deyir. Rəqəmlərlə yazaq yaxşı. 5356 bu formada yazarsınız. Ondan sonra ədədləri modeldə təsvir edin deyir. Təsvir edin deyir, nə nəzərdə tutur? Yəni 3 dənə 1, 2, 3. 1, 2, 1, 2, 3, 4, 5. Burada da bir dənə. Bu formada yumrular çəkərsiniz və dediyi rəqəmi burada təsvir eləyərsiniz. Uşaqlar, bu mövzu çox da çətin mövzu olmadığına görə bugünlük bu qədər. Hələlik.